Salam dəyərli izləyicilərim, hər vaxtınız xeyir olsun. Bu günləri mən sizə Xırdalanda, Heydərli prospektinin tam kənarında 2 və 9 saylı məktəblərin tam yaxınlığı, köhnə və təzə bazara yaxın bir ərazidən 3 otağa düzəlmə, 5 mərtəbəli köhnə Leningrad proyektli binanın 2-ci mərtəbəsindən mənzil təqdimatına gəlmişəm. Təqdimata başladım mənzilimizin qonaq otağından. Həqiqətən ev çox super təmir olunubdur. Təmirdə ev sahibi bütün materiallara özü şəxsən nəzarət edibdir və çox zövqlü insandır. Həqiqətən təmir idealdır. Bura mənzilimizin qonaq otağıdır. Qeyd edim ki, suyu, qazı, işığı daimidir. Kupçası var, kupçası əldədir. İki otaqdan üç otağa düzəlmədir. Bütün otaqlara pəncərə düşür. Həqiqətən çox ideal bölünübdür. Buradan keçirik mənzilimizin yataq otağının birini sizə təqdim edim. Burada isə mənzilimizin yataq otağıdır. Suyu, qazı, işığı, istilik sistemi kombidir. Quraşdırılıb, tam hazırdır. Yaşayış üçün ideal bir yerdir. Bütün marşrutlar binanın qarşısından keçir. Buradan girişdə sağ tərəfdə bizi qarşılayır mənzilimizin sanitar qovşağı. Gördüyünüz kimi bütün aksesuarlar quraşdırılıb, tam hazırdır. Burada isə mənzilimizin hamam otağı. Gördüyünüz kimi duş kabinası yığılıbdır, tam hazırdır. Moydadırı, qranit olan hissələri isti döşəmədir. Bura isə mənzilimizin belə gözəl, yaraşıqlı olan xanımların istəklisi mətbəximiz. Bahalı tifara yığılmış mətbəx mebelidir. Ev sahibi həqiqətən çox zövqlü təmir edibdir. Radiatorları quraşdırılıb, tam hazırdır. Keçək sizə digər yataq otağını da təqdim edim. Vallahi ki, bu bölgü çox gözəl bölünübdür. Ev sahibi həqiqətən ideal bölgə eləyibdir. Buradan isə keçirik mənzilimizin digər yataq otağına. Kondisioner quraşdırılıbdır burada da. Üstürləri asılıb, tam hazırdır. Həqiqətən bazarda belə bir təmirli mənzil demək olar ki, yoxdur. Bu gözəl mənzilə sahib olmaq üçün profildə nömrə qeyd olunub. Əlaqə saxlayın. Bu gözəl mənzilə siz sahib olun. Təkrar qayıtdım mətbəx hissəyə. İki otaqdan üç otağı düzəlmədi. Suyu, qazı, işığı daimidir. Burada isə yerləşir mənzilimizin kombi sistemi. Həqiqətən ev sahibinin zövqü çox gözəldir. Sualınız olarsa profildə nömrəm qeyd olunub. Əlaqə saxlayın. Gördüyünüz kimi seyf qapı da buradadır, quraşdırılıbdır. Profildə nömrəm qeyd olunub. Bu günə bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.